Müğənni Xatirə İslam bir müddət telefondan imtina etmək istəyir. Bu barədə sənətçi Xəzər axşamı verilişində danışıb. O, smartfondan uzaq durmaq üçün nə etməli olduğunu bilmədiyini vurğulayıb. Bayaq öz aramızda danışırdıq. Deyirdim ki, bir ay telefondan uzaq qalmaq üçün nə etməliyəm? Mənə kömək edin. Ən azından bunu yoxlamaq üçün bilmək istərdim. Çox istərdim ki, ümumiyyətlə telefonum olmasın. İstəyirəm, amma olur ki, telefon əvvəl yox idi. Onsuz necə qala bilirdik? Aparıcı İlkin Həsəni Azəriqaz İstehsalat Birliyindən şikayət edib. Bu barədə o sosial şəbəkədə paylaşım edib. İlkin qaz təchizatının dayandırılacağı haqda xəbərdarlığın ona gec göndərildiyini bildirib. Təmir işləri başlayandan 43 dəqiqə sonra xəbərdarlıq mesajı göndərən quruma Azəriqaz deyilir.